Biz xeyli müddətdir ki, israrla vurğulayırdıq ki, sülh sazişinin imzalanmasını ləngitmək əlavə risklər yaradır. Bilmək olmaz ki, Rusiya başının altından nə çıxardacaq, bilmək olmaz ki, Ermənistanda hansı təxribatlar nə vaxt baş verəcək. Ona görə də bizim bölgəmizdə nə hərb, nə sülh vəziyyətinin uzanması Azərbaycan üçün əlavə təhlükələr deməkdir. Biz bunu israrla deyirdik və indi Ermənistanda baş verənlər də onun sübutudur. Xeyli müddət fasilədən sonra həqiqətən də Qarabağdan Ermənistana köçmüş Qarabağ erməniləri bir neçə minlik bir miting keçirdiblər. Bilirsiniz ki, indi Ermənistanda prinsipiə mitinglərin keçirilməsi sərbəstdir. Hər kəs miting keçirə bilər. O cümlədən Paşinyana çox sərt, radikal münasibəti olan müxalifətin də mitinglərinə mani olunmur. Bu baxımdan deməli Qarabağdan getmiş ermənilər də belə bir miting keçirmək imkanından istifadə ediblər. Amma bəri başdan deyim ki, demək ki, Ermənistan hakimiyyəti bu aksiyanı dəstəkləməyib. Mən xüsusi olaraq köməkçilərimdən xahiş etdim ki, monitoring etsinlər ki, Ermənistan hökumətinə yaxın media bu tədbiri işıqlandırıb yoxsa yox. Məlum oldu ki, xeyr, onlar belə deyək, qısqancılıqla yanaşıblar, xoş yanaşmayıblar bu aksiyaya və bu normaldır, başa düşüləndir. Çünki aksiyanın hədəfi təkcə Azərbaycan deyildi. Əlbəttə, ilk növbədə Azərbaycandır. Azərbaycana qarşı ağır suçlamalar var. Güya etnik təmizləmədən danışırlar. Hansı ki, özləri gözümüzün qarşısında, bütün dünyanın gözünün qarşısında bir neçə gün ərzində onlara heç bir fiziki zorakılıq edilmədən sərhədli, sərbəst şəkildə keçərək istədikləri və deməli öz ev əşyalarını özləri ilə götürərək, maşınlarını götürərək və s. Demək ki, onlar ki, heç bir zorakılıqsız ölkəmizi tərk ediblər, amma indi orada bu beynəlxalq konyunkturanda əsas götürüblər və Rusiyaya da görünür argument hazırlamaqdan ötürü, demək, Azərbaycandan zorla güya köçürüldüklərini, Azərbaycanda güya qeyri-insani rəftara məruz qaldıqlarını və güya etnik təmizləməyə məruz qaldıqlarını bağırırlar oradan, dünyadan tədbir görülməsini tələb edirlər, yəni Azərbaycana qarşı beynəlxalq təzyiqlərin artırılmasını istəyirlər və ilk növbədə himayələrində olduqları Rusiyaya əlavə ötürmələr edirlər, şans yaradırlar. Çünki yadınızda var yəqin ki, bir müddət bundan əvvəl Rusiyanın rəsmiləri Xarici İşlər Nazirinin müavini səviyyəsində açıqlamışdı ki, əgər Qarabağ erməniləri qayıtmaq istəsələr Azərbaycana, Qarabağa, biz onların təhlükəsizliyinə təminat verərik. Baxın, Azərbaycan dövləti yox, biz Azərbaycan dövləti ilə danışarıq, yox, biz onların təhlükəsizliyinə təminat verərik. İndi də öz aralarında bu ötürmələri eləyirlər. Mənim heç bir şübhəm yoxdur ki, onları ora toplayan Rusiya xüsusi xidmət orqanlarıdır. Orada onların adından danışan o keçmiş dövlət naziri də Rusiya xüsusi xidmət orqanına bağlı olan şəxsdir. Və beləliklə, elə bil ki, regional gərginliyə biraz da benzin tökürlər. Əlbəttə ki, bu gərginliyi artırır və Ermənistanda da Paşinyan əleyhinə olan ritorikanı gücləndirir. Və əlbəttə ki, sizin sualınız haqlıdır ki, bu Rusiyanın regionu növbəti münaqişəyə cəlb etmək siyasətinin tərkib hissəsidir. Amma tək bu deyil. Rusiya axır zamanlar, xüsusilə də bu saxta da olsa prezident seçkilərini keçirəndən sonra ritorikasını çox sərtləşdirib. Və bu ritorikanın sərtləşməsi həm də MDB məkanını və bütün qonşuları əhatə edir. Məsələn, elə bu günlərdə Federasiya Şurasındakı müzakirələrdə Azərbaycanlılara yaxşı tanış olan Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova nə az, nə çox bütün qonşu ölkələri ağır fəlakətlə hədələdi. Əgər onlar Rusiya ilə münasibətlərini düzgün qurmasalar, həmin MDB ölkələri, ümumiyyətlə qonşu ölkələr, keçmiş Sovet Respublikaları fəlakətlə qarşılaşarlar. Bundan əvvəl də Ermənistanın ünvanına çox ağır təhdidlər gəlmişdi. Ermənistanı artıq çox açıq şəkildə hədələyirlər və o cümlədən Azərbaycanla hədələyirlər. Bizim bütün təkidlərimizə baxmayaraq Azərbaycan rəsmiləri hamıya belə deyək, söz deyən, hər kəsin qabağında Azərbaycanın güya müstəqil olduğunu nümayiş etdirmək üçün aqressiv açıqlamalarla çıxış eləyən, şübhəsiz ki, söhbət qərb ölkələrindən gedir. Azərbaycan rəhbərliyi hələ də Rusiyanın rəsmlərinin qarşısında israrla susur. Rusiya rəsmiləri də bundan ürəklənərək Azərbaycanın adı ilə Ermənistanı təhdid edirlər. Azərbaycan belə eləyər, Azərbaycan
sərhədli keçsə, Ermənistanla yerli savaş başlasa son açıqlamalar nədir? Biz kollektiv təhlükəsizlik müqaviləsinin üzvü olsa da Ermənistana kömək etməyəcəyik. İndi insafən Azərbaycan son günlərdə bu təhdidləri azaldıb Ermənistanla bağlı. Amma görürsünüz, sanki yada salırlar. Özləri ideya verirlər Azərbaycan rəhbərliyinə ki, siz əgər yeni bir savaşa başlasanız, biz Ermənistana kömək etməyəcəyik. Bu açıqlamalar verirlər. Açıq-aşkar ağır nəticələrlə təhdid edirlər Ermənistanı və aydın məsələdir ki, bu daha çox belə deyək ki, Azərbaycanı nəzərdə tutaraq təhdid olunur Ermənistan. İndi birbaşa sizin sualınıza gəldik deyirsəm. Bu son baş verənlər Azərbaycanla Ermənistan arasında savaş ehtimalını artırır mı? Əlbəttə ki, bir tərəfdən baxsaq ki, indi Ermənistanda belə deyək, savaş tərəfdarlarının sırasına biri də əlavə olundu. Əgər indiyə qədər Rusiyaya bağlı olan o müxalif qüvvələr əsasən bu savaşın sifarişçisi idisə, son vaxtlar bura əlavə qüvvələr də əlavə olunub. Erməni kilsəsi də artıq Paşinyana qarşı mövqe bildirir. Demək, hərbçilərin içində də Rusiyaya bağlı olanlar var. Heç şübhəsiz ki, son vaxtlar bu sərhəddə olan təxribatlar həmin o Rusiyaya bağlı olan hərbçilər vasitəsilə həyata keçirilirdi. Və indi ora daha bir mühüm qüvvə əlavə olunur, Qarabağ erməniləri. Yəni bu Qarabağ ermənilərinin aktiv rol alması erməni siyasətində belə deyək, müharibə, revanş tərəfdarlarının tərəzidə ağırlığını artırır. Bu, savaş ehtimalını artıran bir faktordur. İkincisi, savaş ehtimalını artıran ikinci faktor, Rusiyanın bu dırnaqarası seçkidən sonra özgüvəninin artmasıdır. Bilirsiniz, indi Rusiya rəhbərliyi artıq hesab edir ki, qarşıda bir seçki filan başqa bir tədbirlər də yoxdur. O artıq müəyyən bir müddətə kart blanş alıb. İstədiyini eləyə bilər və ölkənin iqtisadiyyatını hər bir elçə hamıdan əvvəl keçirilib. Yəni, bu barədə yəqin ki, bugün danışacaq. Avropa Birliyi də artıq iqtisadiyyatını hər bir elçə keçirilir. Amma Rusiya hamıdan əvvəl bunu eləyib. Rusiyada artıq hətta tank, zirehli texnika istehsalı 3-5 dəfə artıb savaşdan əvvəlki dövrlə müqayisədə. Bütövlükdə hər bir elç üzərinə keçirilib Rusiyanın iqtisadiyyatı. Ordunu böyütməkdə israr eləyirlər. Və belə bir vəziyyətdə biraz özgüvənləri artıb, ritorikaları sərtləşib, Ukraynaya münasibətdə də artıq daha maksimalist danışmağa başlayıblar. Hətta Fransanı belə hədələyirlər. Demək ki, bu vəziyyətdə əlbəttə ki, Rusiyanın özgüvəninin müvəqqəti də olsa artması Ermənistandakı Rusiya pərəst qüvvələrə də özgüvən verir. Ona bilsin ki, bax bu məqamda necə ki, bu Rusiyanın dirənişinin uzanmasından Azərbaycandakı avtoritar rejim necə istifadə edirsə, Ermənistanda da həmin o 5-ci kolon düşünə bilər ki, Rusiya hal-hazırda güclüdür, indi hərəkət eləmək lazımdır. Bu baxımdan əlbəttə bu da bir faktordur ki, savaş ehtimalını artıra bilər, onlar orada təxribatları artıra bilərlər Azərbaycana qarşı. Digər bir faktor onunla əlaqədardır ki, deməli, Ermənistanın qərbə inteqrasiyası çox sürətlə gedir. Biz biraz bundan əvvəl, bəlkə bir həftə bundan əvvəl danışırdıq. Demək, Ermənistanın Avropa Birliyinə namizədlik statusu alması ilə bağlı məsələni təsəvvür edin. Hələ də rəsmən kollektiv təhlükəsizlik müqaviləsindən çıxmamış bir ölkə, hətta bu gündə Rusiyanın öncülüyü elədiyi Avrasiya İttifaqının üzvü olan bir ölkə artıq Avropa Birliyinə namizəd kimi nəzərdə tutulur. Çox sürətlə aparılır bu inteqrasiya prosesi, amma daha ciddi hadisə önümüzdə gəlir. Çünki aprel ayının 5-də deməli, Paşinyanın Brüsselə səfəri olacaq və bu səfərdə həm von der Leyen-lə, Avropa Komissiyasının prezidenti xanım von der Leyen-lə, həm də ABŞ dövlət katibi Blinken-lə, demək, Ermənistanın təhlükəsizliyi ilə bağlı sazişlər imzalanacaq. Eyni zamanda NATO ilə də bənzər sazişin imzalanması gözlənilir. Deməli, Ermənistanın təhlükəsizliyinə təqribən qərb ölkələrinin Ukraynaya verdiyi zəmanət tipində onlara bənzər sazişlərin imzalanmağından gedir söhbət. Xüsusilə də ABŞ və Avropa Birliyinin Ermənistanın təhlükəsizliyinə zəmanət verməsi gündəmdədir. Bu nə deməkdir? İlk növbədə Ermənistanın əlbəttə ki, kollektiv təhlükəsizlik müqaviləsindən çıxmaq üçün belə deyək, mövqeyini gücləndirir Rusiya qarşısında. Çünki bütün bu təhlükəsizlik zəmanətləri burada səhv başa düşmək lazım deyil. Azərbaycanla savaşın sizə təhlükəsizlik təminatı verəcək mənasında deyil. Azərbaycan söhbəti deyil. Onların hamısı o təhlükəsizlik zəmanəti verənlər deyirlər ki,
Azərbaycanla Ermənistan arasında savaş olmamalıdır. Beynəlxalq bütün dünyanın tanıdığı sərhədlər çərçivəsində sülh sazişi imzalanmalıdır. Və təbii ki, keçmiş Qarabağ, demək o Muxtar vilayəti ərazisindən də söhbət gedə bilməz. Artıq bilirsiniz, BMT hətta xəritələri də dəyişdi. Xankəndinin adını Xankəndi yazdılar, Ağdərənin adını Ağdərə yazdılar və s. Bu iş bitib. Azərbaycanın ərazi bütövlüyü söhbəti yoxdur. Hətta bilirsiniz ki, deməli bu son vaxtlar bir ümid yaranmışdı müharibə tərəflərlərində ki, Azərbaycan tələb edir Qazaxın 4 kəndinin azad olunmasını hələ o delimitasiya prosesi başlayana qədər. Onsuz da Paşinyan deyirdi ki, bu kəndlər azad olacaq, amma onlar istəyirdilər ki, bu Azərbaycanla Ermənistan arasında delimitasiya, demarkasiya prosesi zamanı azad olunsun. Amma indi Azərbaycan tərəfindən tələb qoyuldu, Paşinyan onu da qəbul elədi. Deməli, bütün bunların hamısını göstərir ki, Ermənistanın gücləndirilməsi birbaşa Azərbaycana qarşı deyil. Əgər Azərbaycan özünü ortalığa atıb Rusiyaya maşalıq eləməsə, azərbaycanlıq bir məsələ yoxdur. Burada söhbət, deməli, birbaşa Rusiyanın qarşısında Ermənistanı gücləndirməkdən gedir. Amma Rusiya başa düşür ki, bütün bu sazişlərin imzalanması artıq Ermənistandakı prosesə də geri dönməz xarakter verir. Necə bu gün artıq, deməli, Gürcüstanla bağlı proses geri dönməzdir. Hər nə qədər arzulasa da Rusiya Gürcüstanın Avro inteqrasiyasının qarşısını almağı artıq Avropa Birliyinə namizəd bir ölkəyə heç eləmək imkanında deyil. Hətta belə deyək, belə bir cəhd olarsa Ukraynada olduğundan da sərt bir təpki görə bilər. Çünki artıq bu rəsmən namizəddir. Avropa Birliyinə üzvlüyünə namizəddir Gürcüstan. Eləcə də Moldaviya, eləcə də indi Ermənistan o statusu qazanacaq. Yəni o Rusiya üçün aranı qarışdırmaq üçün imkanlar məhdudlaşıb. Son həftələr, bəlkə son aylar gedir ki, hələ də nə isə dəyişə bilər Ermənistanda. Bu baxımdan, əlbəttə bunu da hesablayanda ki, Rusiya indi bəlkə də əlinin altında hansısa başqa bir güclü bir faktor var idisə, indiyə qədər istifadə eləmirsə, onlardan da istifadə eləyər. Bunların hamısı bu savaş ehtimalını artıran faktorlardır. Amma mən açığı Azərbaycanla Ermənistan arasında yeni bir savaşın olacağını artıq ehtimal eləmirəm. Biz əlbəttə bundan çox narahat idik, uzun zaman bunun təbliğatını apardıq və mən elə bilirəm ki, Dünya Birliyinin və bizim birlikdə apardığımız işlərin nəticəsində bu savaş təhlükəsindən Azərbaycan indi xeyli uzaqlaşıb. Nələrdə ifadə olunur bu? Birincisi, hər kəs görür ki, artıq bu Zəngəzur avanturası Azərbaycan xalqı tərəfindən dəstəklənmir. Görürsünüz, son günlərə qədər də bu təyin olunmuş deputatlar istədilər azərbaycanlıları biraz da belə ruhlandırsınlar, onların milli hisslərini istismar eləsinlər, yenidən başladılar bir Zəngəzur kampaniyası aparmağa, alınmadı. Artıq azərbaycanlılar şuurlu şəkildə Rusiyanın istəyinə görə Azərbaycanın yeni bir savaşa girməyini istəmirlər. Hamı başa düşür ki, biz bugün mövcud olan xəritələrlə, dünyanın tanıdığı xəritələrlə bizim olan ərazilərə sahibik. Bizim indi dünyanın Ermənistan kimi tanıdığı əraziləri almaq imkanımız yoxdur. Bunu hamı başa düşür artıq. Başa düşməyənlərə də biz izah etdik və indi artıq ölkənin daxilində bu avanturist planın sosial dəstəyi yoxdur. Yəni İlham Əliyev əlbəttə ki, hər zaman addımlarını atanda, o cümlədən Rusiyaya xoş olsun deyə atılan addımlara da istəyərdi ki, hər zaman ölkənin daxilindən də ciddi bir dəstək olsun. O milli hisslər təzədən qaldırılsın, istismar olunsun, hər yerdə təzədən dəmir yumruq təbliğatı geçsin və bütün bunların hamısı zəfərin davamı kimi xalq tərəfindən təqdim olunsun, alınmır. Azərbaycan xalqı artıq fərqindədir ki, hətta bizim öz işğal altında olan ərazilərimizin azad olunması belə bizim həyatımızı müsbətə doğru dəyişmədi. Nə qədər böyük haqsızlıqlar görür indi bizim o veteranlarımız, şəhid ailələrimiz, qazilərimiz. Üstəlik də bu savaşı biz daha da belə deyə güclü müdafiə olunan bir ölkəyə qarşı aparsa, çünki Qarabağ savaşı zamanı Ermənistanın heç bir beynəlxalq dəstəyi yox idi. Amma indi bu savaş onların ərazisində keçsə, hamı başa düşür ki, nə boyda dəstək olacaq? Müasir qərb silahları veriləcək Ermənistana, erməni əhali də artıq bu dəfə ürəklə vuruşacaq. Bəli, Qarabağ uğrunda ürəklə vuruşmadılar. Balaca bir ölkənin ordusundan 10 min nəfər fərarlı elədi. Amma artıq Ermənistandan gedəcəkləri yer yoxdur axı. Ürəklə vuruşarlar. Bir ucu İrandan, Hindistandan, Fransiya, Avropaya, ABŞ-a qədər hər yerdən də hərbi dəstək alırlar və nəticədə həm hərbi baxımdan,
həm də iqtisadi, siyasi baxımdan bizim ödəyəcəyimiz hesab da böyük olar. Azərbaycan xalqı bunu başa düşüb və bu Zəngəzur avanturasına Azərbaycan xalqının artıq dəstəyi yoxdur. Azərbaycan xalqı hökumətə kart blanş vermir. Bax, bu mühüm bir faktordur. İkincisi, Azərbaycan hakimiyyəti bizim yeganə, təbii, davamlı müttəfiqimiz olan Türkiyənin dəstəkləmədiyi böyük bir savaşa girməyə cəsarət eləməz. İkinci Qarabağ savaşında Azərbaycanın siyasi rəhbərliyini də, ordusunu da güclü eləyən Türkiyənin verdiyi mənəvi, siyasi, hər tərəfli dəstək idi. İndi Türkiyə, bu barədə ətraflı danışmışıq, mən detalları vurgulamayacağım. Türkiyə çox açıq şəkildə regionda sülhdən yana olduğunu deyir. Çox açıq şəkildə. O qədər belə aydın şəkildə ifadə edirlər ki, təkcə siyasilər yox, xalq da başa düşsün ki, Türkiyə yeni bir savaş istəmir. Əksinə, yeni bir savaş Türkiyənin regional planlarına qarşıdır. Yeni bir savaş yalnız Rusiyanı Cənubi Qafqazda möhkəmləndirə bilər, hansı ki, bizim o qardaş saydığımız Türkiyə onu hədəfləyib ki, bu proses Rusiyanın Cənubi Qafqazdan tamamilə çıxması ilə nəticələnsin və Cənubi Qafqazda ən böyük nüfus sahibi regional dövlət olaraq Türkiyə olsun. Bir anlıq düşünün, əgər Gürcüstan bu avrointeqrasiya prosesini davamlı şəkildə aparırsa və Rusiyanın hərbi məğlubiyyətindən sonra Abxaziyadan, deməli o Cənubi Osetiyadan Rusiya qoşunları da çıxırsa, Ermənistan öz ərazisindəki Rusiya qoşunlarını çıxarırsa, Azərbaycan hakimiyyəti məcbur qalıb nəhayət Rusiya qoşunlarını Azərbaycandan çıxarırsa, bu zaman əlbəttə ki, Ermənistanla Türkiyə arasında da sülh sazişi yaranır, onların yaxşı əlaqələri yaranır, bütün region Türkiyə üçün açılır. Türkiyənin belə deyək, üzünə bütün qapılar açılır Cənubi Qafqazda. Ona görə Türkiyə çox aydın şəkildə ifadə edir ki, yeni bir avantura istəmir. Deməli, bu da ikinci mühüm faktor Azərbaycanı saxlayacaq. Və üçüncü faktor, sonuncu dəfə NATO baş katibi də özü regiona səfərində bunu açıq ifadə elədi. Digər siyasilər də bunu açıq ifadə edirlər. Biraz əvvəl mənim anons elədiyim bu Ermənistanla təhlükəsizlik sazişlərinin imzalanması da onun mesajıdır həm də. Azərbaycana çox aydın şəkildə deyilir ki, Rusiyanın istəyi ilə, diktəsi ilə, bilmirəm olaraq xoş gəlmək üçün axır ki, bu ölkəni belə bir avanturaya salsanız, o zaman biz Ermənistanı güclü dəstəkləyəcəyik və Azərbaycan üçün çox çətin olacaq bu üçüncü savaş. Bunu öncədən deməkləri əslində bir tərəfdən bəlkə də yaxşıdır ki, Azərbaycan hakimiyyəti belə deyək ki, düşünməsin ki, mən istədiyimi eləyə bilərəm. Və sonra da bizi aparıb salsın savaşa, sonra da savaş başlayandan sonra bizə qarşı bütün qərarlar verilsin. Bu daha ağır fəsad ola bilərdi. Öncədən xəbərdar edirlər ki, Ermənistanın ərazi bütövlüyü hər hansı bir şəkildə təhlükəyə məruz qalsa, çox güclü dəstək verəcək Ermənistana. Bu da istər-istəməz İlham Əliyevi düşündürür və yəqin ki, siz də müşahidə edirsiniz ki, İlham Əliyevin son aylarda retorikası dəyişib. Artıq həqiqətən də Azərbaycan hökuməti başa düşüb ki, yeni bir savaşı eləmək mümkün olmayacaq. Bəs niyə görə sülhlə də bağlı o qədər tələsmirlər? Çünki mən öncədən, bəlkə bir ildir deyirəm ki, ildən də artıq ki, Azərbaycan hakimiyyəti nə hərb, nə sülh variantına üstünlük verəcək. Deməli, hərb eləmək də böyük risklərlə bağlıdır. İndi izah elədim onu. Sülh də regionun demokratikləşməsinə kart blanş verəcək. Deməli, ona görə də o sülh prosesini uzatmaqdan ötürü bütün vasitələrə əl atılır. Baxın, ona görə də deməli, Azərbaycan hakimiyyəti uzadır prosesi. Amma biz də onun altını cızırıq, hökumətə müraciət edirik ki, bu prosesin uzadılmağı böyük risklərlə bağlıdır. Beləliklə, ümumiləşdirəndə belə cavab verə bilərəm ki, Rusiyanın Azərbaycan-Ermənistan arasında yeni bir savaş üçün israrı bütün əvvəlki zamanlardan daha da artıb, Rusiya üçün bu fürsət qapısı bir neçə aylık qalıb, bir neçə ay ərzində də Rusiya yeni bir savaşa nail ola bilməsə, o zaman deməli sülhün qabağını ala bilməyəcək və regionu tərk eləmək məcburiyyətində qalacaq. Ona görə də Rusiya maksimum bütün rıçaqlarla həm Azərbaycana, həm Ermənistana təsir eləyəcək ki, bu savaş olsun, amma Azərbaycan xalqının mövqeyi, Azərbaycanın müttəfiqi Türkiyənin mövqeyi, bütün Avroatlantik strukturların mövqeyi, NATO-da daxil olmaqla Avropa Birliyi, ABŞ, hamısının mövqeyi bir yerdə
izah edir Azərbaycan rəhbərliyinə ki, bu ağır risklərlə bağlıdır. Ona görə də mən gözləmirəm ki, belə bir savaş mümkün olsun.